Zirə Mədəniyyət Mərkəzi Ekoparkda gənc rəssamlar arasında qələbəmiz qürurumuzdur və COVID-19 gənc rəssamların gözü ilə adlı rəsm müsabiqələrinin qalibləri müəyyənləşib. 2 fevral Gənclər Gününə həsr olunan tədbirdə mükafata layiq görülən əsərlər nümayiş olunub. Tədbir pandemiya ilə əlaqədar olaraq karantin qaydalarına ciddi riayət olunmaqla baş tutub. Əvvəlcə onlayn şəkildə tədbirə qatılan qonaqlar rəssamlara uğurlar arzuladı. Art studiyamızda bizdə monumental rəngkarlıq, dəzgah rəngkarlıq, string art, resin art, pouring art, miniatur, xəttatlıq, ləvvaqlıq bütün sahələrdə demək olar ki, texnikalarda işlər görülür. Sözü gedən tədbirin gənclərin vətənpərvərlik ruhunda inkişafında və sağlamlığında müstəsna rolu olduğu vurğulandı. Bu tədbirlərin keçirilməyimiz məqsəd gənclərimizin hasılı həm vaxtların təşkili, həm də onların vətənpərvərlik ruhlarının aşılanması, onlarla vətənpərvər mövzuların tədbirlərimizin keçirilməyimiz məqsədini odur ki, onların vətənpərvər böyüməsidir. Gənclər və məktəblər olmaqla iki kateqoriyaya ayrılan müsabiqədə ümumilikdə 44 rəssam, 54 rəsm əsəri ilə iştirak edib. Əsərim dahi şair Səməd Vurğunun ən özəl misralarından biri olan Ayrılarmı Könül Canın misrasına həsr olunub. Bilirik ki, Şuşa Qarabağımızın gözüdür, ürəyidir, canıdır. Buna görə də ürəyin içərisində illərin həsrətini çəkən nənə öz nəvəsini götürüb Şuşaya gedir. Çıxışlardan sonra qaliblər dəyərli hədiyyələr və diplomlarla mükafatlandırıldı. Gənclər Günündə həsr olunan sərgi Zirə Mədəniyyət Mərkəzi Ekoparkın rəsmi səhifəsində video təqdimat və onlayn platforma üzərində təqdim olunacaq. Bəhram Nəcəfquluzadə, Mirzə Abbasov, Şövqə Əzizov, Sərçağı.